Hadi. Bunlar öz bu kadar tayin edilmediler diyor bunlar. Bu Ermeniler orada. Tüm dünya üstümüze geldi. Öz bu kadar rahim tayin millet Rus dilini getirip e, devlet dilini bu ne derim bu ki? Ben bu kadar rahatı burada. Rus dilde gelip devlet dil olur. Demek mesele onda değil. Meselenin tamamı Rus'un nezaretinde ve Rus'un o icraatında başlıyor. Bunu da olduğu için cemiyete demek lazım. Ben bir daha derim. Doğrudan bizim indi gücümüz de, kudretimiz de sınırsız değil ve biz o Rusya'nın savaşacak bir ülke değiliz. Mesela bir şey. Ama şimdi Türkiye'de var idi, Pakistan'da var idi, bize e, Britanya destek verildi, İsrail bize destek verildi. Bu kadar gücü bir daha biz etrafımızda bir gücü hiç bak yıkabilmeyedik. Hiç bir zaman. Amerika'nın ümumiyetçe bu meselelerle alakası yok idi. Ha bir daha deyirem. Gücümüz de sınırsız değil, kudretimiz de sınırsız değil ama Demə, ata dürüstcə demək lazımdır ki, o qədərə getməyə bizim gücümüz yoxdur. Demək ki, biz itki verəcəydik. Və biz itki verməkdə bu, bu qədər itkini də verirdik ki, marbiət edən adam bir daha deyirəm, güllatmadan, e, şahid vermədən alınmış torpaqlar sənin Ona Sıza, e, deyil. Ona görə indi başımıza vururlar. Sizə bizimkilər də deyir ruslar deyir. O qədər torpağı güllatmadan aldınız. Heç niyə güllatmadan biz torpaq alırdıq ki? Bizim torpağımız güllatmadan alınmışdı. Hə bir məsələ də var. Onu da deyim, bayaq da Oğlarda biraz danışdıq. Və bu qədər məsələlərin ortasında bax, baxın, kitabadan danışırlar, müxalifətdən danışırlar, nə bilim, riyalardan danışırlar, keçmiş səbəb nazirlər danışır. Tək bir adam demir ki, "A çiy dayanına görəy. Bəs bu Qarabağın belə üzərinə səsiz. Burda ən üstün səviyyədə saysanız, sizin 80.000-90.000 adamınız olub yoxmu? Bə düzdür. O zaman da indi də düzdür. A çiy rəsmi rəqəm 250.000. Gəlirəsində yarım milyon adam gəlir. E, Sizdə hər adamınıza Qarabağın hər adamına bizim orada qoyub gəldiyimiz 5 ev düşür. Gədin rədd olun, cəhənnəm olun orada. Yaşın niyə demirlər bunu? Ən azından bu məsələ o yəni e, nədir o? Dialoqda o masada bizim əlimizi xeyli gücləndirək. Yadımlar, nə prezident bu vaxta danışır, nə nazir bu vaxta danışır, nə e, müxalifət bu vaxta danışır, nəiktar bu vaxta danışır. Yəni sanki belə bir məsələ olmuyor. Əvəzində nə baş verir? Putin bu qədər dəfələrlə mədəfələrlə bilincsizcə deyirlər bunu. Vurğulayır, vurğulayır, deyir ki, Qarabağ məsələsi Süqayitin əks sədası idi. Erxos Süqayitə dedi, bir adam qayıdıb dedi ki, əksi Süqayitin özü Qarabağda və Qərb Azərbaycanda baş verənlərdir, Erxos deyir. Bunu da bir adam demədi. Nə etdi? Ardə dedi, mən müxalifət dedim. Ya bu Sərdar Əlibeyl'dən başqa bu ölkədə bunu anlayan qanan yoxsa o ayrı məsələdir. Mənim elə düşünürəm, həm də qanır. Ha, o zaman bu adamlar hər şeyi danışa bilən adamlar, bu vaxta niyə danışmırlar? Kim bunlara tabu qoyub? Onu bilmək istəyirəm mən. Tabu kimləmdir? Bax Ərcim bə, yadında qırmızı xətt dedik ha? Bəli, bəli. Bax qırmızı xətt. Ha? Bax qırmızı xətt bu yerlərdə görsən. Rusiyanın əleyhinə danışmayacsan, bir də Qərbi Azərbaycan mövzusunu gündəmə gətirməcəksən. Böyle de Karabağın statüsü değil. Ha bu büyük sabah baş veren hadise değil. Ama orada bir proses gelir akı. Bunu görmürler ki Rusya orada özüne e, ne dediler? Hansı kurumu dediler? Değil ki güya bizler icat edersin. ki şey orada. Rusya'nın ne artık kurumunu, devlet kurumu yaratsın orada. Rusya özü bizden icat edersin. onu yalan değiller. Kasten öyle değiller. Güya bizden icat edersin. Ne de diyor? Ya Rusya'yı alıp burada resmen özel dövlet kurur. Sənan müxalifat millətçi millətçi hərəkət partiyasının millətçi hərəkət partiyası qoymuş adının adam çıxır və yəfər də deyir ki, nə olacaq pasport qoy paylasınlar daha yaxşı. Ermənistan çıxıb gedəcək orda pasport alacaq. Eh. Datda yaxşı deyirdi, deyir, yaxşı bir söz verir. Tamposatçılar məni bağışlasın, bəzən mən də məclibdirdim. Deyirdi, deyir, ağlına keçə yamayım. Elə bu ağılla partiya sədri bu ağılla müxalifat bu ağılla iktidar rus deyə başımıza gələn budur da. Qardaşım, təkcə qoy rus pasport faylasın. Fayla kimi rus səhpasport faylı gördüb çıxıb gedəsə. Başladılar yenadırlar orada. Mən demişəm, o qartalın ki başı var ha, qartalı gətirib qoyacaq oraya, bax belə düz ortlayan qartalın əkəni rus gerbinin. Bildin? Gerbinin əkəni. Birdildiyi gözü Azərbaycanlısı birdildiyi gözdə Ermənistan üçün.